Herkese salam dostlar. Bugün Minecraft'ta Love Parkour oynayıram. Kanala like atmağı, abone olmağı unutmayın dostlar. Bildiğiniz kimi keçən bölüm mən burada qalmışdım. Burada qalmağımın da səbəbi buradan gəldim, keçə bilməmişdim deyə. Kanala abone olduktan sonra videoların zilini tamamını açın ki videoların ilk siz xəbərdar olun dostlar. Və mən də burada gəldim TNT-ni oyuna tekrar başladıktan sonra TNT-ni yarattım. Gəldim burada slime'ları qətliam törədildikdən sonra gəldim yeni bir bölgəyə. İndi görək burada başımıza nələr gəlir dostlar. Başqa hansı oyun bölümlərini sizə yaza bilərsiniz? Baxaq görək buradan tullanaq. Bura gələk, amma gələ bilmədik. Eybi yox. Oyuna başlayaq tekrardan. Bax görək buradan. Aha, aha keçə bildik. İkinci səfərdə keçə bildik. O, indi hoppa, o, yaxşı gedirik hal-hazırda göz dəyməsin. Kartoflar var. Kartof deyirəm, yer köklər. Və burada da checkpointimizi alarıq. Az qalsın, yenə də gedirdim. Bax görək bu nədir? Aa, burada nəsə var gözlə. Bax düşək burada nədir? Samanlığa düşdük. Bura yəqin ki, həmin bu yerin aşağı hissəsidir. Aa, buradan o şey var, bayaq göstərdim mən sizə. Pəncərə. Həmin bu narıncı pəncərə var idi lavın altında. Bax, ondur. Oradan idi gəldim. Düşdüm indi bura. Baxaq görək buradakı buralar nə olur. Düz keçirik. Ölməyək, ölməyək. Aa! Aşağı hissədə nərdivanlar çıxır. Bax görək. Şu buludlardan üstündəyik dostlar. Ha, baxaq görək. Bu oyunu neçənci bölümdə qurtaracaq dostlar? Yorumlarda yazmağı bilərsiniz. Bax görək kimin yorumu düz çıxacaq. İndi bir dəqiqə. Mən buradan düşməmə. Gözlə, gözlə, gözlə. Baxım görüm bu hissə nədir? Yoxsa hətta buradan gedə bilsəm, hə. Bura nədir ayrıca bir yerdir yoxsa? Sən bunu bura qoyublar, hə, yox. Onda gəldiyim yerə təkrardan qayıdım mən. Görürsünüz dostlar, əvvəlki kimi deyiləm də oynamaqda daha da gücləndim. Aha, düz gedək. Aa, fərqli-fərqli şeylərdən qoyub. Bir butaqda, bir butaqda. Burada da mantar adasına gəldik deyəsən, hə? Baxaq, buradan tullandıq və mükəmməl şəkildə. İndi bir dəqiqə bunların gəlişiminə mən bir dənə baxım. Baxın, burada 10 dənə gizli şeyləri açmaq var idi. Birinci Creeper-ı açdıq. Sonra bu lavda o yer var idi, orada düşdük. Sonra bu parkur vulkanında slime oyuncusunu açdıq, cibbini açdıq. Bu barutu açdıq. Bu da işte oyundur. İndi keçək oyunun davamına. Baxaq görək. Hə. Buradan da tullandıq və indi bataqlığa gəldik. Xeyləm irəlilədi ya bu hə, deyən kimi gözlədi. Dedim ki, xeyləm irəlilədik biz bu bölüm. Bir dənə buradan keçə bilsəydim mən. Aha. O, bu odun nətər olur yanmır. Özgə vaxtı yanırlar. Hə, indi bura mən necə keçim? Dayan, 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 dayan. Ölüm, ölüm, ölüm. Ayda. Eybi yox. Buraların belə, aa, belə keçirlərmiş. Aha. Buranı keçdim mən. Sonra, hə, hə, yox, bura yox. Bu tərəfə getdik, hə. Aha. Çox tullandım. Eybi yox. Əsas odur ki, necə gəldiyimi bilirəm. Deməli, hop, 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 hop. Buradan qaydırıq. İndi də burada tullana bilmədim. Sonra mən burada şey çəkmişdim, bir dənə videom var idi. Woodland Mansion'da. Hardcore modunda çəkmişdim. Elə bil ki, suda tərəfdən gəldim, çıxdım. Onu da izləməyibsə izləməyinizi tövsiyə edirəm. Elə bil ki, onu deməkdə indi məqsədim, aha keçdim. Deməkdə məqsədim bu idi ki, qat, çıx, çıx, al, al, al. Ha. Aha, artıq hökm mənimdir. Deməkdə məqsəd, aa, indi bunları istəyirəm. Deməkdə məqsədim bu idi ki, burada adı nədir onun? Yeni-yeni məsələn nəsə istəsəz var, orada dedim axı nələrsə eləməliyəm də, o həmin o adada. Nələri düzəltməyimi istəyirsinizsə, yorumlarda yaza bilərsiniz. Mən də ona uyğun eləyəcəm. Məsələn, ona görə gözləyirəm, o videonu çəkmirəm. Yəni bunu da deyim qoy. Ay, hə, buradan yüksəlib. Ona da deyim ki, ona görə gəlmir həmin o video. Yəni, mən o yorumlarda yazmışdım, yorumlarda cavab almadım. Yəni, yenə də yorumlarda cavab alınmasa, yox, bu səfər özüm baxım görüm nələr eləyə bilərəm. Ölmə. Əsl odur burada, lavdan çıxdıqdan sonra lavdan qurtula bilirik. Canımız təkrardan yenilənir. Mən buraya çıxmaqda məqsədim nədir? Mən buraya niyə çıxdım? Buraya gəldim, gəlməsin. İndi buradan. Hoppa. Aa, buraya gəldik indi. Burada da yenidən checkpoint var. Yoxsa? Hə, bu gəldiyimiz yer idi. Bunu buradan elədik. Tullanaq bu qalaların başından. Üzü yuxarı tərəfə gedək. İndi mən buradan ora gedə bilərəm. Hə. Dostlar, görürsünüz də bu oynaya-oynaya parkurumuz da gəlişdi. Rəngli bloklardayıq. Rəngli bloklardayıqsa deməli nə olur? O rəngli bloklarda keçdik. Deməli, çoxu hissəsini həll eləmişik. Baxa bilmir. Buradan üzü belə tullanıb. Bu tərəfdən də speedrunçılar kimi, danışan kimi elə gözləyib dayan. Təkrardan başlayaq. Eybi yox, eybi yox. Hə, mən bura gəldim. Bir dəqiqə. Dayan, bir dəqiqə. Mən buraya gəl... Aa, lavlar orada dayanıb. Niyə dayanıb ki orada lavlar? Bura keçə bilmirəm həmən. Eybi yox. Hiləyə də əl ata bilmirəm. Mən indi bura tullandım yoxsa yox, onu bilmədim ki mən. Mən də qoy davam edeyim. Bundan sonra baxarım nə gəlir başıma. Bir dəqiqə. Hoppa, hə. Deməli, indi həmən buradan hoppa tullandım və yeni bölümə keçdik dostlar. Checkpoint aldıq. Və qapını açaq. Oo. Bax, düz gedə bilmədim, öldüm. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Təkrardan davam edək. Açaq qapını. Hə, bu başımızda ona görə, başımızda daş var idi deyə tullana bilmədim. Amma eybi yox. Bax, indi mən bu boyda yollar. Hə, ikisi də eyni yoldur. İndi üst tərəfdən. Üst tərəfdən getməyə asandır. Çünki daş yoxdur. Hoppa, bu, bu bloklar bizi yandırmır. Hoppa, bunu da həll eləyək. Aa, qatarlar. Buradan checkpoint alaq dostlar. Videonu bu qədər eləyək. Gələn bölümdə bunun davamını çəkəcəm mən. Kanala da yenə də like atmağı, abunə olmağı unutmayın. Görürsünüz də nə qədər düşürlər, yerlərə partlayırlar. Gələn bölümlərdə görüşmək üzrə dostlar. Sağ olun.